Bugün bədən tərbiyəsi və idman günüdür. İdmanın 18 müxtəlif növünün fəaliyyət göstərdiyi Şirvanda bu münasibətlə yürüyüş keçirilib. Şəhər Mədəniyyət və İstirahət Parkından başlanan yürüyüşdə cəngi sədaları altında Respublika və beynəlxalq yarışlarda uğurlu nəticələr qazanan Şirvanlı idmançılar, həmçinin şəhər sakinləri də bayram ovqatlı yürüyüşə qoşulub. Heydər Əliyev adına meydanda başa çatan yürüyüşdən sonra bir qrup idmançı idman sahəsində əldə etdikləri nailiyyətlərinə görə mükafatlandırılıblar. İdmançı kimi bütün yani idmançılara yani bütün zavanlara yani demək istəyirəm ki yani idmanla məşğul olsunlar. Yani gələcəkdə yani Avropa dünya turnirlərində yani iştirak etsinlər. Mən özüm 2 il bundan qabaq dünya çempionatında Qırğızstanda dünya çempionatında erməni qalib gəldim və o mənim üçün yani bütün şəhidlərimizə həsr etdim o yani qələbəmi.